Akademik Həsən Əliyev küçəsində yerləşən Yevre 4 tikinti şirkətinin apardığı qazıntılar nəticəsində sakinlər ciddi ziyan görmüşdür. Bina tikilişi nəzərdə tutulmuş qazıntı zamanı sakinlərin evlərinə ciddi ziyan dəyir. Tikinti şirkəti onların evlərinin plana düşmədiyi üçün heç bir tədbir görmür. Ölüm olacaq. Ay qurban olum, ölüm olacaq. Öləcək balalarımız. Balaların ölümünü istəyirmədə milyon versin, o mənə lazım deyil. Bura Xanşunski, Nərmanov rayonu, Xanşunski 33, mənzil 3 dənə. Qardaş, uçurdu, töktü, evimiz patlayıb, çatlayıb, girmək olmur evə. Harada müraciət eləmişəm, fövqəladə hallara, Baksovetə, bura Nərmanov icra hakimiyyətinə, heç bir məhəl qoymur. 3 dənə, 4 dənə telegram var, hörmətli prezidentimizə vurmuşam ki, mənim şəhətimə bax, mən vətəndaşam, mən yaşaya bilmirəm axı. Cavab gəlməyib, cavab almamışam. Heç birindən cavab ala bilmirik. Bunlar deyir, hökumət, bizik, hara gedirsiniz, gedin. Dünən söhdülər, tozu torpağı başımıza elədi, evim uçdu, evin uçğun altında qalmışıq, deyir, yaxşı eləyirəm. Özə deyəndə ki, uşaqlar mühəndiçidir, hərbiçilərin evini dağıtmaq, deyir, ağlı var, deyir, niyə hərbiçi oldular, deyir, gəlib oturardılar, deyir, Bakıdan gülürlər, ələ salırlar. Kimə deyirsən ki, hərbiçi evidir, gülür, deyir, ağlı var, deyir, niyə hərbiçi olurdu, deyir, gəlib bir adam Bakıdan, deyir, gedib, deyir, Qazaqda, deyir, erməniyin qabanda durar. Yaxşı, indi bəs buna hörmət qoymaq əvəzinə bu bizim millətimizdə ələ salır, əzir. Pulu var onu gördü, deyir ki, mən deyir, istədiyimi də eləyəcəm. İstəyir hərbiçi olmur, deyir, kimin evi olur olsun. Deyir, başımıza gələn... Bir dənə oğlan gəlib özünü vəkil kimi təqdim eləyir. Məni təqqirləyir, qardaş. Bir gəlib eləyibdir, ikinci əfəsi dünən bir də gəlib təqqirləyir. Tanımıram kimdir. Az qalır üstümə hücum eləyə. Gedir evdə qızın şəkilini çəkir, özümüzün şəkilimizi çəkir, telefona çəkir hamısını, səsimizi yazır. Nə oyunlar çıxırıq. Bu hökumət nətər yana, hökumət yoxdur ki, belə eləyir. Deyir ki, indi qırmızı xətt deyən bir şey var, bilmirəm. Sən o qırmızı xəttin üstündə döyürsən. Evimizin sağında alıblar, solunda alıblar. Bütün gözünüzün qabağında çəkin, hər yeri ortada qalmışıq. Deyir ki, bura deyib düşmür. Bütün qurumlara, prezidentə dəfələrlə məlumat vermişik. İcra hakimiyyətində Hacıbala müəllimin özünün qəbulunda dəfələrlə olmuşuq. Rayon icra hakimiyyətində dəfələrlə olmuşuq. Daha belə 102 qalmayıb, polis qalmayıb, cinayətçi qalmayıb, prokuror. Ay qardaş, yəni dövlət qurumlarının hamısına məlumat vermişik. Hamısına elə bir yer yoxdur. Bunlar deyir ki, heç kimdən qorxmuruq. Bu liniya qırıldı, işıqlarımız söndü, pazar az qalsın düşdü burada. Buranı bu tədarikçi görməmiş, burada söküldü bu nə tərəf var? Ha? Bu boyda ana liniyalar hamısı evin üstündən gedir. Hamının da evində uşaq, hamı içəridə yatır, yaşayır, yiyən yiyir, yatan yatıb, dincələn dincəlir. Bəs bunu sən elə kim harada gəldi, Quranı qoyur, belə sökür, tökür yeri. Daha burada maraqlı deyir onlara ki, burada insan yaşayır, ölüm olar, tələfat olar, heç bir şey onlara maraqlı deyir. Gecə saat 1-də 1-ə qədər. Gecə gələcəklər indi. 9-dan 1-ə qədər çıxırlar üzə. Gecə gəlirlər. Gecə ancaq dövlət işçiləri qapı bağlayıb işdən çıxıb gedəndən sonra ki, biz heç aranı çağıra bilmirik. Euro 4. Bəli, Nəsimidir, Nəsimi. İndi təzədən gələn Nəsimidir. Gündə bir deyir. Görürlər ki, çəkiliş gələcək, bağlayıb qaçırlar. Bax, faks yoxdur. Bağlayıb gedir. Hörmətli prezidentimiz ona çatdıra bilmirik ki, ay hörmətli prezident, bizi ələ salırlar, burada qoymurlar yaşamaq.